Salam, bu dərsimizdə adi kəsrlər haqqında məlumat verəcəyik. Kamran, Orxan və İlkin birlikdə pizza yemək istəyirlər. Pizzanı 8 bərabər hissəyə bölünmüş dilimlər şəklində təqdim edirlər. Hər biri bir dilim pizza sifariş verdi. Pizzanın hansı hissəsinin qaldığını müəyyənləşdirək. Məlumdur ki, pizza 8 bərabər hissəyə bölünmüşdü və bu hissələrdən 5-i qalmışdı. Pizzanın qalan hissəsi 8-də 5 şəklində ifadə olunur. Pizzanın qalan hissəsini ifadə edən 8-də 5 ədədi adi kəsr adlanır. Burada 8 ədədi pizzanın bölünən hissələrinin sayını, 5 ədədi isə bölünən hissələrdən neçəsinin qaldığını ifadə edir. Eyni zamanda müşahidə edirik ki, pizzanın 8-də 3 hissəsi sifariş olunmuşdu. Alınır ki, pizzanın qalan hissəsi 1 ədədi ilə pizzanın sifariş olunan hissəsinin fərqinə bərabərdir. Ad günü tədbirində 4 nəfərin iştirak edəcəyi gözlənilir. Bu məqsədlə tort 4 bərabər hissəyə bölünüb, amma tədbirdə 3 nəfər iştirak edir. Hər biri bir hissə tort yiyir. Tortun yeyilən hissəsi 4-də 3 kəsri şəklində ifadə olunur. Həqiqətən də burada 4 ədədi tortun bölünən hissələrinin sayını, 3 ədədi isə bölünən hissələrdən neçəsinin götürüldüyünü ifadə edir. Eyni zamanda müşahidə edirik ki, tortun bölünən hissələrindən biri qalmışdı. Deməli, tortun qalan hissəsi 4-də 1 şəklində ifadə olunur. Tortun qalan hissəsi 1 ədədi ilə tortun yeyilən hissəsinin fərqinə bərabərdir. Adi kəsrlər B-də A şəklində ifadə olunur. Burada kəsr xəttindən yuxarıda yerləşən A ədədi kəsrin surəti, kəsr xəttindən aşağıda yerləşən B ədədi isə kəsrin məxrəci adlanır. Kəsrin məxrəci, yəni B ədədi, bölünən hissələrin sayını, kəsrin surəti, yəni A ədədi isə əmələ gələn hissələrdən götürülənlərin sayını ifadə edir. Adi kəsri ədəd oxunda təsvir etdiyimiz zaman hesablama başlanğıcı olan 0 nöqtəsindən 1 nöqtəsinə qədər olan parça məxrəci ifadə edən ədəd qədər bərabər parçalara bölünür. Məsələn, əgər biz 5-də 3 kəsrini ədəd oxunda ifadə etmək istəyiriksə, 0 nöqtəsindən 1 nöqtəsinə qədər olan parçanı 5 bərabər hissəyə bölməliyik. Bu zaman surəti ifadə edən ədədə uyğun nöqtə, yəni bizim misalımızda 3-cü nöqtə 5-də 3 kəsrinə uyğun nöqtə olur. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənə dək.